Qüssə və sevinç, şadlıq və kədər, gözyaşı və gülüş. İlk baxışdan eyni anda yaşanmaz kimi görünən bu duyğular. Mən dəfələrlə şahid olmuşam bu duyğuların eyni anda yaşandığını. Bir gözümüz gülür, bir gözümüz ağlayır ifadəsi də məhz burdan gəlir. Məsələn, ilə 20 yanvar hadisəsini, tarixini anarkən biz nə qədər qürurlanır və qüssələnirik. Bugünkü müzakirə edəcəyimiz mövzu 20 yanvar tarixi və şəhidliyin nəzmi, mərsiyə janrı. Türkçülük bucağında ədəbiyyatşünas Seyfəddin Hüseynli, İslam bucağında ilahiyatçı alim Hacı Şahin Həsəndi. Hacı sizdən başlayıq. 20 yanvar təkcə rəqəmin ayın önünə keçdiyi tarix deyil, həm də bizim bütün ruhumuzun, bütün mənəviyyatımızın, vətəndaşlığımızın, bütün varlıqların önünə keçdiyi bir tarixdir. Bugünkü günümüz üçün 20 yanvar tarixi nəyi ifadə eləyir? Bəli 20 yanvar işxaldan azad olmaq üçün atılmış ən mühüm tarix hadımdı. İşxal təkcə məlum olduğu kimi ərazi ilə bağlı olmur. İşxal həm mədəni, mədəniyyətlə, həm milli şuurla bağlı bir olan hadisədir və biz Azərbaycan xalqı milli özünə qayıdış prosesini yaşayırdı 80-ci illərdə. Düşünürəm ki 90-cı ilin 20 yanvar hadisəsi bu özünü dərk, özünə qayıdış prosesinin kulminasiya nöqtəsi idi. Milli azadlıq hərəkatı 88-ci ildə başlamışdı. 90-cı ildə e, bu yolda xalq qurban verdi. Bəzən bu gün mübahisə edirlər ki, onsuz da Sovet dövləti dağılacaqdı. Bu qurbanlar nəyə lazımdı? Amma mən düşünürəm ki, şəhrin qarşısında müqavimət göstərərkən, şəhrin iç üzü ə aşkar olunur. Mən xatırlayıram, o zaman çox gənc idim və yaşlı nəsil deyirdi ki, Sovet ordusu xalqa güllə atmaz. Amma 20 yanvarda biz bunu şahid olduq ki, insanlar əliyalın böyük bir imperiyanın ordusuna müqavimət göstərdi və onun suqutunu təzələşdirdi. Yəni bir düşüncə, əqide uğrunda fədakarlıq edənlər olmazsa, o əqidənin belə də təsiri az olar xalq içində və mən düşünürəm ki, bu gün biz müstəqillik isə bu müstəqillik düşüncəsinin milli məfküramızın formalaşmasında 20 yanvar hadisəsinin rolu çox böyükdür. 20 yanvar bir fədakarlıq, qəhrəmanlıq salnaməsi idi sözün əsl mənasında. Biz mən özüm şahid olmuşam bu hadisənin və birbaşa da insanlar azad olmaq əzmiylə böyük bir ordu ilə üz-üzə dayanmışdı və Azərbaycan xalqının həm də sülhsevər mahiyyəti üzə çıxdı. Ki Azərbaycanda onlar bizi zoraki hətta fundamentalist kimi təqdim etməyə çalışırdılar, amma xalq əli yalın sadəcə ordunun qarşısında dayanıbmışdı və insanlar amansızcasına qətli yetirildi. Ona görə də düşünürəm ki, bu günçündə 20 yanvarın əhəmiyyəti çoxdur. Yəni şəhidlik düşüncəsinin dirçəldilməsi, həm dini, həm milli kökümüzə qayıdış prosesi idi 20 yanvar və xalqı birləşdirən bir gün idi. Miliona yaxın insan dəfn mərasimində iştirak edirdi. Ona görə də həmçə olduqdur və söhbət Azərbaycanın müstəqilliyindən düşdüyü də bəsiz ki 20 yanvar göz önünə gəlir və nəinki bu gün Azərbaycanın gələcək tarixində də 20 yanvarın özünə məxsus yeri həmişə qalacaq. Xüsusilə də bunu vurğulamaq istəyirəm ki bu il biz zəfərdən sonra ilk dəfə 20 yanvar şəhidlərini anırdıq. Ona görə fərqli bir əhval-ruhiyədə idi. Şəhidlərimizə də, vətənə də şairlərimiz daimi müraciət eləyiblər. Onlara nəzərən şeirlər yazıblar 20 yanvar ee tarixində də şeirlər yazılıb, digər tarixlərə də, yəni ədəbiyyat bunlardan kənarda qalmayıb. Biz həm də ədəbiyyata boşluğu yox. Amma ee Seyfət müəllim, bir də var mərsiyə. Yəni ee biz bunu həm də şəhidliyin nəzmi kimi özümüz üçün qavraya bilərik. Azərbaycan ədəbiyyatında Xəqanidən başlayır mərsiyə janrının təşəkkül tapması. Bilirsiniz, bu 2 yanvar fenomeni ilə ki başladı söhbətimiz, istəyirəm bir kiçik cümləmla bağlı deyəm. Bu 20 yanvar o qədər e, ağlı bir məfhumdur, fenomendir. O bütün tərəflərin, yəni o tutaq ki fəciə kimi desək, hadisə kimi desək, hətta bir vəziyyət kimi götürsək, bütün tərəflərin bir çox cəhətdəliyi ilə sınandığı bir anlarış oldu, bir hadisə oldu. Ləmənə görə, yəni taq ki biz böyük bir imperiyanın, Sovet dövlətinin tərkibində idik. Sovet dövləti və onun ordusu və ya hökmdarları ədaləti ilə sınandı. Və sınaqdan keçmədilər. Məlum oldu ki, yəni belə deyək də, üzü qara çıxdılar. Ədalətli rəftar eləyə bilmədilər. Bizim respublikanın ölkənin o vaxtki rəhbərliyi də sərişdəsiz sərişdəsi ilə sınandı və sərişdəsiz çıxdı. Biraz belə deyək də, boş çıxdı amma o sınaqdakı bizim xalqımız mənəviyyatı ilə, dözümü ilə, təpəriklə, qeyrəti ilə sınandı. Oradan çox şükür ki biz üzü ağ çıxdıq. Yəni həm də bir məhək daşıdı bu dünya var. Yəni ıı, o bir bizim azadlığımıza bir əyar gətirdi də. Onun o dəyərin yüksətdi nə mənada. Yəni o məşhur bir əfəlat var, nağıl var ki, ıı, o qazancı odun içindəncə övlad çıxardır. Ata deyər, bə nəyə əlinə atdın? Oğul içindən çıxartdın. Axı dünən atdığın pulları çıxartmırdın. Bir çünnə əziyyət çəkmişəm. Bizim müstəqilliyimiz 20 yanvarda əyarın tapdı, dəyərin tapdı o mənanədəki. Yəni biz artıq bir balaca azadlıq yolundan kimsə tərəddüd eləyəndə 20 yanvar hadisəsi, o şəhidlər gözümüzün qabağına gəldi və geri durmağa bir yol olmadığını biz özümüz mənəvi baxımdan da, siyasi baxımdan da anladıq. Və bizim ədəbiyyat da, mədəniyyat da 20 yanvarda öz istedadı ilə, yaradıcılığı ilə sınandı. Yəni bax mənim yadımdadır indi mərsiyədən söz saldınız. Mənim yadımdadır ki, e, gərək ki, 40-ındaydı Ümyanvar şəhidlərinin. Mən onda e, cavanladım. Mə aslında yeniyetməyəm. E, radiodan e, o mərasim yayımlanırdı. Və e, bizim adətən e, uşaq vaxtı məscidlərdən, xüsusən Bakı, Abşeron əhli daha fəal eşidtdiyi o dini motivli e, o, avazlar, oxumalar kimi var idi ki, biz onu sonradan anladık bu əslində mərsiyə motivləridir o onlar çox səstəndil siz deyən kimi hüzündən qüruru şahadətin gətirdiyi kədərlə o məğrurluğu biz paralel yaşadıq. Sonra ədəbiyatımızda elə 20 yanvara mərhum xalq şairi Qabil bir mərsiyə yazdı. Gecəni atəşlə, qırmızı dan ilədədilər, xalqımı, millətimi gülləbaran elədilər. Elə, elə mərhum Bəxtiyar Vahabzadənin şəhidlər poeyması əslində Bən. bir poema requiem, bir poema mərsiyədir. Böyük bir yastı bir əsərdir. Onun da o məşhur hissəsi var. Şəhidlər rədifli o misraları o həmişə səslənir. Bu əslində, yəni söhbət ondan getmir ki, ona da Zeynəb ə, xanım ə, yazıldı bir musiqi oxudu. O əslində eleq yaydı, mərsiyə idi, yəni. Bu söhbət onun içində təqtac İslam motivlər oldu, olmadı. Bu deyil məsələ. Məsələ odur ki, biz oradan qaynaqlanıb indiki öz Iı, şəhidlərimizə yas tutduq. Bu mərasimi biz nə unudulmağa, nə ıı, bir əzvan yaşanmağa qoymadıq. Ondan ıı, hardasa bizim üçün ıı, Allah izn verdi bir qəhrəmanlıq ıı, ruhu, bir səlamət üzətdik özümüzə. Yəni düzəldi bu avtomatik yarandı. O, ıı, bizim hələ xaqanidən də əvvəl bir halda ki bu türkçülük motivindən danışmaq mənim boyumadı. Şübhə deyim ki bizdə ıı, hər zaman bütün xalqlar qiymətli ölüsünə ağlıblar, boşqular qoşublar, nəğmlər olub, şeirlər olub. Bizim də ədəbiyyat tariximizdə var. Sonra qədim türk yazılı abidələrində Gül Tigin çalın rəhmətə getmiş böyük cəngalvär xaqanın qardaşı haqqında yazılı abidələrdə də elə o əslində onun ölümünə və onun qiymətini vermək baxımından adı elə olmasa da məhiyyəti bir əsərdir, bəli. Daha sonra gəlir və bizim yazılı ədəbiyyatda ki, xüsusən əvvəl ərəb dili ədəbiyatımızda sözsüz ki, ərəb ədəbiyatında mərsiyənin böyük tarixi var idi. Hələ söhbət etmə. Ədəbiyyata istinad eləmişdən Dədə Qorqudda mərsiyə motivləri var yoxsa yoxdur? Bəli, mərsiyə motivinin həmin o ağrı, yuğ formasında təzahürləri var. Məsələn, o orada içəridə böyütüc qəhrəmanlarına, hökmədara yaxud adicə bir ağı deyib ağlamağı var. E, Vay şahiddim, igidim şahbazı, gedin beyrəyin ölümünə bunun yəni bunlar hamısı o motivlərdir. Sadəcə klassik ədəbiyyat otururduqca orta əsrlər ədəbiyatımız ərəb və fars poeziyasının təsiri ilə bunun elə bir gəlib formalaşdı. Mərsiyə halında gəldi, çıxdı. Onda artıq bu mərsiyə biraz yerin rövzlərlə verdiyi, novhələrə verdi ki, bizim ədəbiyyatda da bu xeyli şəkildə əsasdır, yerləşdi. Elə günümüzə qədər də o ənənə gəlir, amma mən yenə deyirəm də, yəni bizim bir əvvəl özümüzdə də olub mənim o 19-cu əsr klassiklərimizdə xüsusən Bu bir təbii müqavimət hissəsi olub. İndi mən e, söhbəti uzatmayım. E, həddindən artıq bu mərsiyənin də, bu ağlaşma motivlərinin üstünə çox yüklənmək, onu biraz belə spekulyasiya e, spekulyasiya bir e, hədəfinə çevirmək, obyektinə çevirmək, yəni ucuzlaşdırmaq bir əks e, reaksiya yaradıb. Ona görə də bizim böyük ədəbiyyat şunastlar, böyük fikir adamlarımız, mütəfəkkirlərimiz ki, bunun içərisində e, Axundovlar, Zərda, böyük Fiqruddın bəy Köçərlilər, bunlar Birsiz, hətta ən yaxın müasirləri belə mərsiyə yazdığı halda, məhələr, rovzələr, bu bunlar olduğu halda ona bir əks reaksiya göstəriblər ki, bunun yerin azaldıx bəlkə daha dünyəvi, daha müasir motivlərə, mövzulara yer verir. Sovet dövründə aydındır. Sovet dövrü həm də müqavimətə görə bunu dışlıyırdı ki, mərsiyəni bir çıxdaş eləsinlər Azərbaycan xalqının təffəkküründən amma oşalır Sovet hökumətinin yeritdiyi siyasətin mahiyyətinə ziddidir. Sovet hökuməti ateizm ə, ə, hətta bir ə, şəxsiyyət vəsiqəsi, ateistin şəxsiyyət vəsiqəsini verirdilər və bunu alanlar qürurla da hətta bəzən deyirdilər. Yəni mahiyyətinə ziddidir deyə bu məlumdur bizə. Ə, amma ə, yaxın tariximizdə Natəvanın var mərsiyəsi, Sabirin var mərsiyəsi. İndi niyə yazılmır bizim ədəbiyyatımızda sizcə? İctimai sifariş varkən və heç bir qadağa yoxkən, yəni Azərbaycanın bayrağında İslamın rəmzi var, yaşıl rəng hansı ki, biz də onu müzakirə edirik bu günlər məbucaqdan. Bəs nə məna olur bizim şairlərə mərsiyə yazmağa? Mən bir məsələyə icazənizlə toxunmaq istəyirəm çünki siz əvvəldə sevinç və qəm haqqında danışdınız. Ümumiyyətlə mən bunu qeyd eləmək istəyirəm ki, sevinç və qəm fundamental mövzudur bəşəriyət üçün. Yəni insan öz əslindən ayrıldığı üçün qəmlidir. Bu hətta məsələn bir misal çəkmək olar, feminis filosoft Kristeva deyir ki, insan öz ana başlanğıcından ayrı, ayrıldığı üçün daim qəmlidir. Və eyni zamanda bu qəmdən sevinç doğur. Yəni hicran qəmi vüsalın sevincini doğurur. Ona görə bu iki xüsusiyyət insanda paralel inkişaf elir və bizim də irfan ədəbiyatının da mahiyyətində bu qəm yaradıcılığında pozitiv bir qəmdir. Buna belə bir ad qoymaq olar. B belə deyək, əgər bir qəmdə qüssədə e mənfəət yoxdursa o şirin bir qəmdir, şirin bir qüssədir və bu qüssədən, qəmdən qorxmaq lazım deyil. Ona görə bu təzadı Füzulinin fizul də yaradıcılığında var. Ey xoş olmazdı ki, bilməz qəm aləm nəymiş, nə şəkər aləm üçün, qəm nə bilər, qəm nəymiş. Bu e, faktiki olaraq sevinç axdadır. Eyni zamanda e, Füzuli dərdi, Füzuli dərdinin qadrını nə bilsin, hər yetən bir dərd. Könül qəmdən alır zövqi, qəmim əfsun ola yarə. Bu iki birində deyir ki, xoş okəsin halındakı qəm qəminin nə olduğunu bilmir. Digərində deyir ki, qəmmimi artır ilah. Yəni e, qəminin artmasını istəyir. Burada əslində təzad yoxdur. Qəminin mövzusu əhəmiylidir. Qəminin səbəbi əhəmiylidir. Qəm əgər şəxsi mənfəətdən qaynaqlanırsa, e, insanı özünə qapadırsa, bu acı bir qəmdir, acı bir qüssətdir. Məsələn bir paxıl insanın kiminsə uğuruna qəmlənməsi bu acı bir qəmdir. Amma insanın digər bir insana yanması başqa bir insanın qəminə yanması onunla bütövləşməsi deməkdir. Yəni bu altruist duyğular fədakarlıq hissinin aşılanmasıdır. Əslində bu qəm qəhrəmanlıq yaradır. Çünki qəhrəmanlığa məna olan nədir? İnsanın mənfəət pərəstliyi. İnsan özünü düşünürsə qəhrəmanlıq göstərə bilməz. Və bu mərsiyə, bu başqasına yanmaq həmin o şəxsi mənfəət hissini zəiflədir və insanda başqaları uğrunda fədakarlıq hissi yaranır. Bu gün mən düşünürəm ki, mərsiyə ədəbiyatı bir qədər zəifləyib, bir qədər bayağılıq bu ədəbiyata sirayət elib, qeyri-peşəkarlıq müşahidə olunur. Yəni müasir şairlər onu hal-hazırkı dövrdə layiqincə şəkildə təmsil edə bilmir. Məncə bu mərsiyənin üzərində olan bir damğayla bağlıdır. İnsanlar sanki o qəmlə bağlı bir fobiya yaranıb və mərsiyə ilə bağlı ona görə də bunu buna müraciət etməkdən bir qədər çəkinirlər. Azərbaycanın öz şairlərinin mərsiyələri oxunsa çox yaxşı olar və insanların anlayacağı dildə. Cırf klassik ədəbiyyat həmişə yaşamalıdır. Və sizin də qeyd etdiyiniz kimi biz məsciddə bir ə, qərar qoymuşuq qeyri-rəsmi olaraq ki, hər gün bir klassik klassiklərimizdən birinin mərsiyəsi oxunsun ki, o ədəbiyyat yaşasın. Amma bir ədəbiyyat tarixinə, mənəvə tarixinə baxanda görürük ki, tutaq ki, siz deyən kimi Xalqanın mərsiyələri var dini motivdə, amma həmin dövrün ayrı-ayrı şəxsiyyətlərinin ölümünə də mərsiyələr var. Bu o deməkdir ki, Burda məsələ e, həm də şəxsiyyətə qiymət vermək baxımından, yaddaşı daim diri saxlamaq baxımından çox əhəmiyyətlidir. Nizamı yaxud əldə yoxdur gərək ki, o material amma Xaqanının ölümünə mərsiyə yazdığı Bəli. barədə e, böyük bir, e, yəni bir fikir var, bir rəvayət var. Daha sonra e, təsəvvür eləyin ki, bizim ədəbiyyat tariximizdə e, özündən əvvəlkilərə, e, böyük insanlara, istər hökmədar olsun, istər şair, sənətkar olsun, istər əziz adamı olsun, maraqlı mərsiyə nümunələri var, amma yenə də istedad hələli edir məsələni. Əgər o təsirli belə insan ruhuna yaxın, bədii cəhətdən təkmildisə, yaşayır. Taşı gəlirik, deyək ki, Füzuli biz hədiyyət suhadadan danışdıq. O bilirsiniz, o əslində onun qəlibi Hacı da yəqin təsdiqlər. O mərsiyə sığmır. O əslində bizim o məşhur rövzəçilikdən gəlir. Yəni o rövzlər Çox əhatəli şəkildə həm hadisəmi danışırdılar, içində şeir olurdu, müəyyən təsirli yerlər olurdu, orada oxumalar olurdu. Yəni bu böyük Səvət müəllim, Rovzə, Nohə, e e Sinəzən. Bunlar janrlardır. Hə, bu bunların e mahiyyətçə eynidir, amma janr olaraq da bir e onu hə, izah edə bilərsiniz. Bax, mərsiyə, yəni mərsiyə sırf o dini çərçivəyə o qədər də yerləşmir. Yəni daha geniş bir anlayışdır. Baxın, baxır ki, adının üzərində müəyyən qədər onun təsiri var. Amma rövzətçilik məhz Kərbəla vaqeəsi əsasında nəzmlə, nəsrlə növbələşib, həmdə hekayətçilik dələndə, var burada. Əgər nəsr isə hekayətçilikdir, əhvalatı danışmaq, amma görünür hər kəs qabiliyyətinə uyğun buna fərqli yöndən müəyyən bir e, naxışlar vurmaq, e, biraz da başqa prizmadan baxmaq. Məsələn, hər kəsin tutaq ki ə e, görmədiyi, diqqət eləmədiyi nöqtəni qabartmaq. Bunlar rövzətçilik böyük bir ənənədir də bizdə o e, Füzulidən indi tərcümə deyil, amma əslində bir hadisə olduğuna görə, tutaq ki, rövzət şühadadan, həqiqət şühadaya gəlir. E, amma Füzuli yəni birbaşa da Füzuli yanə yazıb. Bax indi Onun o nəsr hissələri ki, bəqədər cədilə çətin anlaşıdıram, əslində dövrünə görə sadə xalq dilində yazılıb. Dövrünün dili oydu, danışıq dili ki, məclislərdə anlaşılsın. Hətta Füzulinin məqsədi bu idi. Özü yazır Həqiqət-ül-suadadadakı: "Bu vaxta qədər hamısı ərəb dilindədir. Xalq hə. bunu oxuyub çətin başa düşür. Mən öz mühitimdə, öz xalqı bir ə, əsər yazacam." Ondan sonra e, Molla Vəli Vidadidə gərək ki, bir müsibətnaməsi var. Hətta bir dənə ayrıca mərsiyəsi var. Onu təsəvvür eləyin, Gürcü çarının oğlunun ölümünə yazıb. İraqmlının oğlunun, oğlunun ölümü Levondur, ya Levanddır. Onun ölümünə yazıb. Amma eyni vaxtda Hüseyn Xan Şahki Xanlının ölümünə də böyük bir müsibətnamə yazıb, amma mərsiyə janrı deyək ki, məzmun etibarı ilə kədərlidir, amma həm də dövrün kədərlisi səllənaməsidir. Tarix abidsələrinə yer verir. Ondan sonra bizim 19-cu əsrdə bəli. Demək olar ki, ciddi bizim şairlərin əksəriyyətinin yaradıcılığında Ə Kərbəla vaqeəsi ilə bağlı mərsiyətçilik var ki, biz məsələn, Razi'ni əgər bu janrı tutaqsa, tam təcrid eləsək, sahib çıxmasaq, deyək ki, Rahib boyda istedadın yazdığı qiymətli nümunələr var ki, biz Əbülhəsən Razi'ni hara qoya bilərik? Qumri məsələn Çox tənqidolluq vaxtında, hətta müəssirlərinin tənqidinə düşgəlib. Seyidəzim yazıb deyək ki, Sabir əslində Mirzə Əcəlinin təsiri ilə deyir ki, də gözü açılır və mərsiyə qolluqdan Cabbar Sıhhat onu daha çox mərsiyə qür kimi, amma istedadına qiymət verir, dost olublar, yaxın bilirsiniz. Ondan sonra Sabir həmin istedadı başqa bir səmtə, amma dindən də çıxmadı, məsəbtdən də çıxmadı. Buna sərf elədi. Sonra dediyim kimi, oradan gəlir bizim E, möasir və xalq şairləri qabili Rəftiyar Vəhabzadəni yad elədik. Yəni bu e, məzmun o qədər dominant olub ki, indi biri bunun arxasında deyək ki, dini motiv axtarıb, amma biri zamanına məs mərsiyə şuuru ilə, mərsiyə idrak nöqtəsindən çıxış eləyib, əsərlər yaradıb. Əgər istedad, e, ifadə tərzi, üslub maraqlı, dəyərli, təsirlidirsə, onun ədəbi əsər kimi də yaşamaq haqqı var. Və bir məqamı xariş edirəm. Unutmayaq ki, Bilirsiz, e, biz bunları deyək ki, süyni şəkildə ədəbiyyat tarixindən falanınam əgər məsələn bunları silmək fikrindədirsə, ortada böyük bir boşluq yaranır. Heç kəsin haqqı yoxdur ki, bu istedadla yazılmış əsərləri əvvəla inkar eləsin. Birdə ki Axı, hər kəs də təsirli mərsiyə yaza bilmirdi. Təsirli röyizə yarada bilmirdi. Təsirli nohə demək təkcə oxumaq yox ha. Şeirlər. Bizim musiqimizə də böyük bir təsiri var. Demə musiqidən, deyil. musiqidən demişkən Uzeyir Hacıbəyov mərsiyənin üzərində götürüb minordan majora keçirdi. O, konkret faktdır nədir Hacı. Deməli, mərhum Hacıbaba Süleymonov danışır ki, O ağ ah, eylədiyim Sərvi Xuramanın üçündür. Leyli Məcnun da ki o məktəb səhnəsindən sonra Mən. ikisi ki oxuyurlar Leyli Məcnun. Gəlis. Onu Hacibəvar Rəhmətli danışıb ki, e, Allah canını sağalsın Rafal müəllimin o məşhur filminin dədir. Deyir ki, onu Zeybəyə gedib məscidlərdə oturub, oradan götürüb yenə e, Raci'nin beytidir ki, "Aləm necəbəsi olmadı viran Əli Əkbər, o dəm ki səniz saldılar atdan Əli Əkbər." Bilirsiniz, oradan çox gözəl proyeksiyə eləyib gömlü bir səhnəni gətirib alışıqanə bir səhnədə bir material kimi, mətn kimi, musiqi kimi istifadə edir. Odudan məsələn minordan majora keçirmək, bəli, məsələsı odur. Eee, Hazı Şahinov az öncə qeyd elədi ki, o qədər bayağılaşdı ki, çağdaş dövrə gəldikcə mən eyni ağrını Firdun bə Köçərlinin də məqaləsində rast gəlmişəm ki, zamanla bir dilitantlar hansı ki, gördülər ki, mərsiyəyə bir şərəf var, ə, ictimai sifariş olaraq bir həmin o şairlər ki, böyük şairə müraciət elirlər, orada bir hörmət rəğbət qazanırlar. Dilitantlar da başladı mərsiyə ilə özlərinə bir ə, belə deyək, oturacaq qazanmağa, bir məqam ə, sahib olmaq istədilər, amma əslində itirən elə mərsiyə oldu. Tramplinə çevirdilər də tanınmaq üçün, Bak, yüksəlmək üçün. Bəli, bu bu dilitantların qarşısını almaqdan ötrür. Mənailə gəlir. Bax, bizim indiki çağdaş şairlərimiz buyursunlar. Məsələn, Vaqif Bayatlı Odər, Ramiz Rövşən, bə. Salam Sarvan, Həmid Ərizci buyursun, mərsiyə yazsın və bu mərsiyələr xalqın təfəkküründə bir ə, yenidən, yenidən bir özünə bir məqam qazansın. Hacı, sizin imamı olduğunuz məsciddə oxunan mərsiyələr onun mətnləri ilə siz tanış olursuz sonra oxunur yoxsa məlumiyyətlə müzakirə olunur mərsiyə hər il Muhərrəm ayından öncə və bəz mətnlər də əvvəlcədən bizə məlum olur. Yəni biz baxırıq və ümumiyyətlə bunu da deyim ki, bunu məzhəbçiliklə əlaqələndirməyin də əleyhnəyəm. Eyni zamanda sizinlə tam razıyam. Mərsiyə ümumilikdə müxtəlif mövzuları əhatə etməlidir. Ümumiyyətlə hər hansı bir tarixi hadisənin məs ruhlara, emosiyalara sirayet etməsi, mədəniyyət vasitəsilə insanlara çatdırılması, ədəbiyyat vasitəsilə insanlara çatdırılması çox vacibdir. Yəni onun sanki o tarixi quruluğundan çıxıb hadisə və əsrlərlə yaşayır, xalqın yaddaşında, nəsildən-nəsile ötürülür. Ona görə də bax bu qəhrəmanlarımıza mərsiyə oxuyaq deyəndə bəziləri düşünür ki, bu azizli ağlayıb sızlamaq nə üçün? Bir daha deyirəm, mərsiyə azizli ifadəsi deyil. Qəmin içində bir etiraz var. Və bu prinsipə riayət olunmalıdır və o, zülmə, düşmənlərə, ə, ermənilərə bu siyasətinə bir etiraz var və bu etiraz da nəslədən nəslə ötürülməlidir. Ona görə də mərsiyəni azizliyin əlaməti kimi qəbul etməməlliyik və bugünkü gündə də düşünürəm ki, elə məscidlərdə oxunan mərsiyələrdə də ə, ciddi bir ə, nəzarət deməzdim əlbəttə bunun üçün nəzarət mexanizmi yoxdur amma din xadimləri prosesə ə, təsir göstərməlidirlər. Çünki o, bayağılıq bəzən mərsiyə adına ləkə gətirir. Mən özüm bir sıra məclislərdə otururam. Sanki ayaq üstü kimsə bunu yazıb hal-hazırda oxumaq üçün. Bu insan çox zaman anlamır ki, nə bö böyük bir mədəni irsimizə qarşı bir mən deyirəm təcavüzdür bu. O özü də bilmir nə etdiyini. Ona görə də mən düşünürəm ki, məscidlərdə də buna nəzarət olunmalıdır hər bir halda. İki insanların zövqü qorulanmasın. E, hocam bir həssas məqamı qeyd elədi. Sən öz primitivliyinə e, bayağlıq qatıb Ə, yəni adilik deyirsən xalq anlasın bunu özünə belə deyək istinat yeri ə. kimi göstərib öz bayağılığını orada nümayiş etdirirsən amma deyəsən ki xalq anlasın deyə belə deyirəm. Əslində o adiliyin tənntənəsi ki var ə. onun da bir primitivizm bir janr olub e dünya ədəbiyyatı tarixində. Bunun çox möhtəşəm nümun nümunələri var. Yəni maraqlı sən bunu bir, tapmalısan. Maraqlı bir yerə gəldik. E Bu ədəbiyatı mən onu yaddaş abidəsi kimi, əslində abidələr kimi baxıram. Doğrudan da, yəni ədəbiyatın də elə bir missiyası budur ki, o mərsiyə də bir janr kimi yaşadır yerinə yetirir. Baxın, bunu mənə gəlir ki, iki cəhət gözləndən salıb. Bir onun istedad baxımından zəyif insanların riyacar, məcirli, mənfətvərəs insanların yazmağı bir mərsiyəni inflyasiya vuradıb, dəyəri düşüb. Bir də onu yeridə qalmışdıq kimi dəfələrlərlə vurğulanması, təbliğatda beyinə yeridilməsi olub. Amma indi gəlin baxaq. E, tutaq ki, e, bu gün bir çoxumuzun həqiqətən haqlı olaraq da müəyyən qədər üz tutub belə deyək də maarifləndiyimiz, haqlı olaraq da yeri də var. Qərb dünyasında dini musiqiləri var, elegiyalar, requiemlər, məhkəmə odaları yazılır. Təsəvvür eləyin, bizdə də dəfin musiqisi kimi Şopenin məşhur o o mətem marşı götürülür. Yəni biraz da hara ıı, baxıb düzlənməkdən asılıdır da, qiblə kimi belə deyək, yaradıcı baxımından haranı götürməkdən asılıdır. Bax bu iki cəhət onu gözdən saldığına görə dərhal bizdə biraz elə bilik ki, bir ıı, söz məclisindən qırağa icraht uyğunsu, yaranaşı. Onun vaxtı deyil. Məsələn, indi qərbin son illərdə ıı, o, o xüsusilə qabartdığı empatiya uyğunsu, başqasını Bə. anlamaq. Bə. Mərcə bu deyilmi? Bən, bən. bən biz başqasının bən. faciəsinə nəzəmə çəkib ağlayırıq belə. Yəni bu bizdə var. Bən. Sadəcə biz bunu təqdim eləyə bilmirik. Bəl. Yəni məscid bizim həyatımıza sadəcə ibadətlə iştirak gələməsin. Məscid bizim bir mədəniyyət mərkəzimizə çevrilsin. Məscidlərdə məsələn kitabxanaların olması lazımdır, düşünürəm, vacib məsələdir və kitabxana da təkcə dini ədəbiyyatla məhdudlaşmamalıdır məscid kitabxanalarında müxtəlif əsərlər olmalıdır və ora gələn insanlar tanış olmalıdır. Bizdə bu kitabxana var. Əlbəttə bizdə bir qədər şərait ona yol vermir geniş kitabxana yaradaq, amma kitabxana olmalıdır bu kimi tədbirlərin məscidlərdə keçirilməsi tamamilə ə, belə deyim, təbiiidir və zəruridir hal-hazırkı dövrdə right. və əsasən də bu gün məscidlərə gedən insanlar gənclərdir. Və bunu qeyd etməli ki, hər həftə din xadimi gənclərlə, kütlə ilə, auditoriyayla təmasda olur və Və, ə, təsəvvür edim bu hər dəfə hər həftədə bir dəfə ən azı insanlarla təmas edirsən sən məsuliyyət daşırsan onların formalaşması üçün. Belə bir gəncləri artıq o zövqsüz xurafatlardan qaynaqlanan primitiv mövzularla cəlb etmək mümkün də deyil və onların o boşluğunu biz doldurmayanda onu kənardan kimsə doldurmağa çalışacaq. Ona görə də məscid bütün bu ə, ali missiyanı mən düşünürəm ki, icra etməlidir və yalnız ibadətlə məhdudlaşmamalı. Bizim əgər həyatımızda bunun e, qurucu bir şəkildə, aydınlandırıcı bir şəkildə iştirakını istəyiriksə, birinci növbədə onu özümüzünkü bilməliyik, sahib çıxmalıyıq, doğma bilməliyik və ona doğma izgilər verməliyik. Yenilənmək, yenilənmək, amma geridə qalmışlıq yox, heç irəlidə qalmışlıq da bir şey deyil bu dövr üçün. Bu dövr üçün biz özümüzü necə ifadə etməliyik? Öz ruhumuza sadiq qalaq öz vətənimizə sadiq qaldığımız kimi peyzajamızın da coğrafiyasına sadiq qalaq. Bütün cavablar yanlışdır. Siz çalışın öz doğru sualınızı tapın. Həqiqət olan suallardır. Özünüzə yaxşı baxın, elə bizə də.